Brüsseldə liderlərin görüşünün keçiriləcəyinə dair də ilkin anonslar verilmişdi. Daha sonra bunu inkar edən bəzi xəbərlər də ard-arda gəldi. Elə istəyərdik ki, ilkin olaraq sizdən bu istiqamətdə soruşaq ki, Moskvanın bu qədər aktivləşdiyi bir dönəmdə Brüssel formatının yenidən gündəmə gəlməsi və Avropa İttifaqının bu məsələlərdə aktiv şəkildə iştirakı gözlənilirmi? Yəni, realdırmı? Əslində, başından itibarən üç formatlı bir müzakirədən bəhs edə bilərik. Moskva, Vaşinqton, Brüssel. Səsim gəlir Çinarə xanım. Bəli, bəli, Nazim bəy, buyurun. Eşidirik sizi. Üçlü formatlı görüşlərdən bəhs edilirdi və Brüssel formatı da bunlardan prosesə daha sonradan qoşulan və müəyyən irəliləyişlərin olduğu, ciddi addımların atıldığı və müəyyən ümidlərin bəslənildiyi bir format olaraq önə çıxırdı. Ancaq daha sonra bu prosesə Fransa-Ermənistan ikilisinin sabotaj fəaliyyətləri nəticəsində, bilirsiniz, keçən ilin dekabr ayında Azərbaycan tərəfi çox haqlı bir şəkildə bu müzakirə formatından kənara çəkiləcəyini ifadə elədi. Yəni, ən azından son görüşü, özür istəyirəm, getməkdən vazgeçdiyini ifadə elədi. Daha sonra Xarici İşlər Nazirləri formatında görüşlərdə ciddi bir səngimə yaranıb. Mən bu səngiməni bir neçə şeylə əlaqələndirirəm. Birincisi, müzakirələr, Xarici İşlər Nazirləri arasında qarşılıqlı müzakirələr gedir. Bu müzakirələri biz tez-tez hər iki tərəfin rəsmiləri tərəfindən verilən açıqlamalarda görə bilirik. Çünki qarşılıqlı tərəflər bir-birinə təkliflər göndərirlər, təkliflər alırlar, öz təkliflərini deklarasiya edirlər. Bu birinci belə bir şərhə imkan verir ki, demək ki, tərəflər arasında müzakirə formatı, ikili formatda müzakirələr davam edir, Brüssel formatına ehtiyac görünmür ən azından. Digər tərəfdən bunun nə ilə izah eləmək olar? İkincisi, bilirsiniz, Münhendə Azərbaycan və Ermənistan liderləri görüşmüşdü və burada da həm Amerikalılar, həm Avropalılar, yəni həm Brüssel, həm də Vaşinqton formatı proseslərdə fəal rol oynamışdı. Düşünürəm ki, həm hər iki ölkənin nazirləri arasında, diplomatik xarici işlər nazirləri arasındakı qarşılıqlı sənəd dəyişimi prosesi, diplomatik müzakirələrin davam etməsi, həm də iki ölkənin liderlərinin Münhendə görüşməsi fonunda Brüssel formatının devam etdiyini, Vaşinqtonla paralel şəkildə həm də devam etdiyini demək yanlış olmaz. Və bu Moskva görüşündəki fəallaşma da əslində bu fəallaşmaya, Brüssel formatındakı fəallaşmaya paralel şəkildə davam edir. Düzdür, bütün formatların, həm Moskva formatının, həm Vaşinqton formatının, həm də Brüssel formatının müsbət və mənfi tərəfləri var. Brüssel formatındakı mənfi tərəfləri biraz əvvəl qeyd elədiyi, Vaşinqton formatında da, Moskva formatında da ciddi problemlər var eyni zamanda. Onu da qeyd eləmək lazımdır.